Hər birinizə salam dostlar, kanalıma xoş gəldiniz. Bu videoda sizinlə birlikdə keçmişdə istifadə edilmiş bəzi işgəncə alətləri haqqında danışacağam. Bu videoda danışacağım işgəncə alətləri bəzi insanları narahat edə bilər. Özəlliklə az yaşlı dostlarımızdan xahişim budur ki, bu videonu izləməsinlər. İndi isə keçək videoya. Hər birinizə xoş izləmələr. Boyun işgəncəsi. Qurbanın nə qədər dözə biləcəyini, ölmədən nə qədər yaşaya biləcəyini göstərən dayanıqlılıq testi işgəncəsidir. Taxtadan və ya metaldan hazırlanan bu alət qurbanın boynuna taxılır. Bir anda batıb öldürmür, amma qurbanın yatmasına, yemək yeməsinə, başını hərəkət etdirməsinə mane olurdu. Buna dözə bilməyən qurbanlarsa ölürdülər. Mişarlı işgəncə. Bu metodda qurban ayaqları aralı şəkildə baş aşağı açılırdı. Beləliklə, bədəni kəsildikcə çıxan qan üzündən aşağı axırdı. Amma bu işgəncədə qurbanın tez ölməsinə icazə verilmirdi və onu ayıq saxlamaq üçün üzünə su vururdular. Ən sonda isə mişarlı iki yerə ayrılıb öldürülürdü. İspan eşəyi. Keçmişdə ispanların günahkar insanlara qarşı istifadə etdiyi çox ağrı verən işgəncə alətidir. Qurban çılpaq bir şəkildə orta hissədə olan mismarlı yerə otuzdurulurdu və iki yerə bölünənə qədər ayaqlarına ağırlıqlar taxılırdı. Qurban ağrı çəkərək asta-asta iki yerə bölünürdü. Dil qoparıcı. Qurbanın dilini tez bir şəkildə kəsmək üçün istifadə olunan böyük bir qayçıdır. Ağız açıcı adı verilən alətlə qurbanın ağzı məcbur şəkildə açılırdı və daha sonra dəmir dil qoparıcı ilə qurbanın dili kəsilirdi. İşgəncə stulu. Üzərində 500 ilə 1500 arası dəmir mismar olan bu stulun ağrını artırmaq üçün od yandırılacaq özəl bölmələri də vardı. Əsasən qurbanların etiraf etməsi üçün istifadə olunurdu. Hər yeri mismarlı olan bu stula qaşlarla sabitlənən qurbanlar qışqıraraq etiraflarını edirdilər. Qurğuşun püskürtücü. Çox sadə, ancaq effektli bir işgəncə alətidir. İçinə doldurulan ərimiş qurğuşun, qətran, qaynar su və ya qızğın yağ işgəncə verən tərəfindən qurbanın ən çox ağrı verən hissələrinə püskürtülürdü, özəlliklə mədə və gözlərə. Dəmir öküz. Ayrıca, Sicili öküz olaraq da bilinən bu işgəncə metodu qədim Yunanistanda kəşf edilmişdi. Öldürüləcək qurban dəmir öküzün içərisinə yerləşdirilir və öküzün altında od qalanırdı. İçəridəki qurban isə yavaş-yavaş əziyyət çəkərək ölürdü.